Nesilinizin bələdçisi. Zirvə liseyin fəaliyyət sahələri hansılardır? Respublikamızda yeganə liseydir ki, humanitar, texniki və idman təmayüllüdür. Liseyimizdə Rus bölməsi və Azərbaycan bölməsi vardır. Biz istəyirik ki, bizim ibtidayda oxuyan şahidlərimizin evə dərsi getməsin. Dərslər məhz sırf kurikulum sistemində keçirilir. Müəllimləri liseyə qəbul etdiyimiz zaman biz onları imtahanla qəbul edirik. O demək ki, biz işimizi başdan sağlam tutmuş oluruq. Nəslinizin bələdçisi.